Mən hesab edirəm ki, hökumət üzvləri də daha sıx təmasda olmalıdırlar. Parlamentdə daima ünsiyyətdə olmalıdırlar. Onlara suallar verilməlidir. Onlar gördükləri işlər haqqında məruzə etməlidirlər, çıxış etməlidirlər. Və bunu da sistemə biz salmalıyıq. Çünki həm hökumət üzvlərinin məsuliyyətini artıracaq, həm parlamentin rolu artacaq və mən istəyirəm ki, Azərbaycanda parlamentin rolu və təsir imkanları artsın. Həm də ümumi işimizə müsbət təsir göstərəcək. Çünki məsuliyyət ən vacib məsələlərdən biridir. Məsuliyyət və nəzarət. Harada ki, bu yoxdur, heç bir iş getməyəcək. Əksinə, çox mənfi mənzərə ilə üzləşə bilərik. Ona görə bu da bir nəzarət mexanizmi olmalıdır. Mən indi vətəndaşlara daim müraciət edirəm ki, ictimai nəzarət haqqında yavaş gedir bu proses, yavaş, hələ öyrəşməmişik. Hələ hesab edirik ki, bəli, orada hansısa icra başçısı bir ağadır, handı istədiyini elə bilər, insanları qul kimi işlədə bilər, insanlar da buna dözməlidirlər. Deyirəm ki, verin bu məlumatı, göndərin məktubları. İndi Prezident Administrasiyasında tam başqa bir vəziyyət var. O məktubları əvvəllər gizlədirdilər bəzilərini. Əvvəllər kimdən ki şikayət edirlər, ona göndərirdilər. O da sonra həmən o şikayətçini əzirdi orada. İndi buna son qoyulur. Düzdür, vaxt lazımdır. Amma bu artıq tendensiyadır, bu meyildir. Ona görə cəmaat da ictimai nəzarət işində daha fəal olmalıdır. Bir çox məsələlər haqqında məlumatı mən əvvəllər mətbuatdan alırdım. Mənə çatmırdı, gizlədirdilər, mal alıyırdılar. Və demək olar ki, bu böyük çətinliklər yaradırdı. Ona görə hesab edirəm ki, hökumət üzvləri ilə daim təmas olmalıdır. Prezident Administrasiyasında parlamentlə iş üzrə xüsusi şöbə yaradılıb. Bu, əlbəttə ki, bir daha onu göstərir ki, parlamentin işinə biz böyük əhmiyyət veririk.